bugün Azərbaycan xalqına böyük itki üz veribdir. Azərbaycanın görkəmli şairi, Azərbaycanın ən yüksəkdə duran, ümdə şairi olan Dəmir Gədəbəyini biz bugün son yola göndəririk. Mən özümü çox pis hiss edirəm. Dəmir Gədəbəyli çox gözəl bir şair idi. Vətənimizin, xalqımızın qeyrətli oğullarından biri idi. Bütün şairlər dünyaya şeirlər yazıblar. Şeir yazıb ki, bu dünya ömründə düzəlməyib, düzəlməyəcəkdir də. Yazıblar bunu hamısı. Amma Dəmir Gədəbəyli axırda bir şeir yazıb. O şeir, şeir kimi yadımda deyir, gör nədir? Gör nə günlərə qaldı kül təpənə a dünya. Təpə bizcə o kəllədir, içində beyni olmayan, beyni yoxdur dünyanın deyir. Hərə bir tərəfdən yortur dağdır, xəbərin yoxdur dünya. Mən də gözləyirəm ki, dünya düzələcək, mənə də bir kömək edəcək. Dəmir Gədəbəyli daimə dövlətinin, millətinin, xalqının qayğısını çəkən bir şair olub. O vətənpərvər bir şair olub. O vətəni sevən bir şair olub. O inqilabçı bir şair olub. Şair də inqilabçı olmalıdır, elə miyana şair olmamalıdır. Dəmir Gədəbəyli bu gün həyatdan köçür. Qoy əcəl sevinməsin. Biz təkcə Gədəbəyli olaraq yox, Azərbaycan xalqı olaraq biz Dəmir Gədəbəylini çox istəyirdik. Nə yaxşı ki, bu dünyada Dəmir Gədəbəyli var imiş. Nə yaxşı bu dünyada Dəmir Gədəbəyli kimi insan var imiş. Dəmir Gədəbəylinin 180-dən çox şeiri deməli müğənnilərin dilində əzbərdir. Dəmir Gədəbəyli elə bir insan olub ki, o dönməz olub, dəmir olub, polad olub and olsun Allaha. Əyilibsə də sınmayıb, qoy ölüm sevinməsin. Mən Dəmir Gədəbəyli ilə fəxr edirəm və fəxr eləmişəm də. Dəmir Gədəbəylinin 51-dən çox kitabı çıxır. İnanırsınız, onun ilk oxucularına son illərdə mən olmuşam. Hər gün gündə 3-4 dənə şeir yazır, başlayırdı mənə oxumağa. Dəmir Gədəbəyli xalqımızın, vətənimizin qeyrətli oğlu idi. Qeyrətli oğlu olaraq da qalacaqdı, ürəklərdə yaşayacaqdı, millətlərin dilində yaşayacaqdır. Mən bu günləri çox niskinəm ona görə, çox pisəm ona görə ki, daha bir daha mən Dəmir Gədəbəyli ilə danışmayacağım. Mən onunla görüşə bilməyəcəyəm. Heyf, elmi sevmirik. And olsun Allaha, Dəmir Gədəbəylinin kitablarını oxuyan adam özü əlinlə, cibindən pulunu qonub heykəlini qoyacaq bu millət. Dəmir, mən öləcəm, gedəcəm, siz görəcəksiniz bunu. Dəmir müəllimin heykəli ucalacaqdır, bunu millət qoyacaqdır. Mən buna əminəm. Sənlə bütün Azərbaycan fəxr edirdim. Bəli, sənin xarakterində də, mənim xarakterimdə, insanların xarakterində müxtəlif amillər var. Kiminin xoşuna gəlir, kiminin xoşuna gəlir, şair elə olmalıdır da, başqa cür ola bilməz şair. Şair qeyri-adi olmalıdır, qeyri insanlardan fərqlənməlidir. Ona Gədəbəyimizə, bizim Azərbaycanımıza, bizim böyük türk dünyamıza çox ağır iki yüz verib. Bugün Dəmir Gədəbəyli ilə vidalaşırıq. Dəmir müəllim bizim kəndin ilk mətbu şairi idi. Bizim kənd Gədəbəydə balaca bir kənddə, Ataxal kəndi. O kənddə 7-8 nəfər bu saat qələm əhli var və rəhmətə gedənlər də var. Ancaq Dəmir müəllim ilk dəfə, Dəmir müəllim mətbuatda o şeirlərlə boy göstərdi. Örnək oldu bizə. Ondan sonra nə qədər şairlər yetişdi. Dəmir müəllim bizim əzizimiz idi. Dəmir müəllim bizim qürur yerimiz idi, fəxrimiz idi. Həmişə ona uşaq vaxtlarından Dəmir əmi, Polad əmi deyə müraciət eləyirdik. O bizim üçün örnək idi. Biz ondan öyrəndik ki, Bakıya gəlib universitetə daxil olmaq olar. Biz ondan öyrəndik ki, şeirlərini dövrü mətbuatda şeir çap elətdirmək olar. Şair kimi görünmək olar. Biz ondan öyrəndik. Dəmir müəllim həm də gözəl alim idi, müəllim idi. Onun saysız tələbələri var Azərbaycanımızda ki, o tələbələr
Onu ömrü boyu neçə ki yaşayırlar, dəmir müəllimi yaşadacaqlar. Sən kişi kimi yaşadın. 80 il yaşamaq da hər bir kişiyə qismət olan bir qismət deyil de. 80 il ömr elədin. Bu 80 ildə sən alim kimi şöhrətləndin, şair kimi şöhrətləndin, bir insan kimi boy göstərdin, doğmaların, dostların yanında, elin obanın yanında hörmət qazandın. Dəmir müəllim çox insanlardan fərqli olaraq İctimaiyyətdə də eyni sifət var idi və digər yerlərdə də eyni sifətli adam idi. Mərd idi, yaltaq deyildi. Haqq həmişə nəzilir, ancaq əzilmir. Bu mənada Dəmir müəllim xalq şairi idi. Müstəqil Azərbaycanda xidmətləri onun iştirak etdiyi tədbirlərdən mənə başqa bir siyasətçi, Məmməd Əlizadə adında bir nəfər, yəni tanınmış insandı o da. O xəbər vermişdi ki, sənin belə bir yerlin var idi və biz onu heç vaxtı yadımızdan çıxartmayacaq. Təşəkkür edirəm. Sağ ol, sağ ol. Minnətdaram. Verəcəm, hamıya verəcəm sözü. Mən bir şey deyim. Bizcə bizim ölkəmizdə Sovetlər Birliyində xalq şairi var. Qarışqanın şairi olur mu? İnəyin şairi olur mu? Elə xalqın şairi olur. Şair xalqın şairi olur, ay vətəndaşlar. Bəli, ona verilən ad o kağızdır. Kağızı biz qəbul eləmirik. Xalqın şairi. Gülayə xanım, xahiş edirəm, buyuruz. Mənim danışmağım biraz. Bütün xalqlar, ən böyük xalqlar öz şəxsiyyətlərlə tanınıb. Mən deyərdim ki, Dəmir müəllim, Dəmir Gədəbəyli elə bir şəxsiyyətdir ki, tariximizə işıq saldı. Ədəbiyyatımıza, mənəviyyatımıza işıq saldı. Dəmir müəllim deyir ki, mən təzədən gələcəm. Mən təzədən gələcəm sevmək üçün dünyaya. Biz Dəmir müəllimin yolunu hər zaman gözləyəcəyik. Dəmir müəllim nəğmələrə, öz ömrünü nəğmələrə, şeirlərə, sözlərə köçürdü. Dəmir müəllim ölmədi. Cismani bizim aramızda olmasa da Dəmir müəllim əbədi bizimlədir. Ruhu şad olsun. Dəmir müəllimin dostu olan, hamımızın sevdiyi İlham müəllim Pirməmmədova. Hörmətli mərasim iştirakçıları, bugün çox bizim üçün əziz olan bir insanı bir son mənzilə yola salmağa toplaşmışıq. Dəmir müəllimlə mən 25 ildən artıqdır biz tanışdığımız olub. Hələ Təfəkkür Universitetində dərsdəydi, o zamandan biz onunla tanış olduq və həmin gündən bizi heç kəs tanış eləməmişdi rəsmi, amma özümüz tanış olduq və özümüz də dost olduq və qardaş olduq. Dəfələrlə Dəmir müəllim Qazaxda bizim evimizdə olubdu, toylarımızda, uzaq-uzaq hüzur yerlərimizdə olubdu. Dəmir müəllim vicdanlı insan idi. Dəmir müəllim öz vətənini, Azərbaycanı sevən bir insan idi. Onu heç nəyə dəyişməzdi. Heç vaxtı giley deyilən adam deyil idi. Nə var onunla qanun olan bir insan idi, amma dostlu insan idi. Dəmir müəllim gözəl şair idi. İndi şairlərimiz buradadır. Onun indi biz heç bilmirdik, hələ biz cavan olan vaxtı, laf sonraki illərdə o qədər mahnılara qulaq asırdıq. Sonra mən bilmişəm bunun sözləri Dəmir müəllimindir. O tarixləşmiş bir insandır. Nə qədər Azərbaycan ədəbiyyatı var, insanlıq var, Azərbaycan vətəndaşlığı var. Bu yada düşdüksə Dəmir müəllim həmişə yadda olacaq və Dəmir müəllim onu sevənlərin, bizim nə qədər gənclərimizin, bizim elubanın, hamının insanların ürəyində yaşayacaq həmişə, bir dost kimi. Allah rəhmət eləsin, ailəsinə başsağlığı verirəm, dostlarına, elimizə, obamıza başsağlığı verirəm. İnsan var, bir ailədən gedir, insan var, bir kənddən, bölgədən gedir, insan var, eldən gedir. Dəmir müəllim eldən getdi, məmləkətdən getdi, Allah rəhmət eləsin. Vaqif Bəhmənli. Allah rəhmət eləsin. Mən Dəmir müəllimi 1973-cü ildən tanıyıram. 20 yaşında, 19 yaşında tələbələr idi ki, Dəmir müəllim Azərbaycan Dövlət Radiosunda gənclik redaksiyasının baş redaktoru idi. Gedirdik yanına qorxa-qorxa. O biri redaksiyalara girmək olmurdu, amma özünün aurası ilə, özünün insanlığı ilə Dəmir müəllim mənim kimi yüzlərlə gəncləri yığırdı o redaksiyada.
Ve bunlar zaman zaman değişirdi. İndi bugün bizim edebiyatımızda, mətbuatımızda güzel imzaları olan, nüfuzlu imzaları olan insanların ekseriyeti Dəmir müəllimin bax hemen o radyodaki otağından gəliblər söz aləminə, edebiyat aləminə. Böyük xeyirxah bir insandır Dəmir müəllim. Mən onun qədər ziyalı, onun qədər insana böyük məhəbbətlə, hörmətlə yanaşan çox nadir adamlardan biriydi. Əslində o Azərbaycan ziyalılığının timsalı olan insanlardan biriydi. Bununla yanaşı Dəmir müəllim çox gözəl şair idi. Onun nəğmələri, onun şiirleri artık bizim xalqımızın o nəğmə fonunda, bizim müğənnilərin dilinde, xalqımızın, insanların dilinde gəzib dolaşır. Dəmir müəllim çok büyük bir alim idi. Ben onun ve bunların heç biriyle de heç zaman belə öyünsün, heç zaman bunlar bu onda olan bu keyfiyyətlərini nəsə cəmiyyət özünün bir üstünlüyü kimi təqdim eləsin, biz bunların heç birisini görmədik. Yəni bu qədər vicdanla yazasan, yaradasan və heç zaman iddian olmaya, heç zaman heç nəyi, heç kimdən tələb eləməyəsən, bütün bunların hamısı bizim yaddaşımızdadır. Biz Dəmir müəllimin rəhmətlik qardaşı Polad müəllimi də tanıyırdıq. O da Azərbaycanın çox gözəl ziyalılarından biriydi. Allah rəhmət eləsin deyirəm. Yaxınlarına, dostlarına Allah səbr versin, torpağı yumuşaq olsun. Dəmir müəllimi də mən lap gənc devrimdən tanıyıram. Yəni ki, mənim yoldaşım Məsmum Musa, onu yəqin ki, hamısı tanıyır. Bəli, institutda müəllim idi. Onunla ən yaxın dost olub, gəncliyindən tanıyıram. Dəmir müəllim hər tərəfli yüksək əxlaqa malik olan gözəl şair, gözəl insan. Necə deyim sizə, həddən artıq yüksək mədəniyyətə malik olan bir insan idi. Dəmir müəllim həm də mənim bütün kitablarımın redaktoru, bilirsiniz. Dəmir müəllim mən lap yaxından ailəlikcə dostluq tanıyıram. Mən onun haqqında danışanda daha doğrusu çox pis olurum. Allah rəhmət eləsin. Dönə-dönə deyirəm. Ailəsinə də başsağlığı verirəm və səbr diləyirəm. Vallahi danışa bilmirəm. Çox sağ olun. Təşəkkür edirəm. Heç kəs danışa bilmir vallahi. Söz veriləcək. Nazım Cəfərliyini də görürəm. Buradaki şairlerimizi de görürüm. Hamının ürəyi doludur. Hamıya söz vereceğim kadınlarımıza da. Bu veda mərasimidir. Hamı öz sözünü deyəcəkdir. Allah Dəmir müəllimə rəhmət eləsin. Mənim anam Ataxal kəndindən olduğuna görə Dəmir müəllim məni özünə bir boğru çıxırdı. Dəmir müəllimi mən 5-ci sinifdə oxuyanda bunlar orta məktəbi qutarıblar. O vaxtdan tanıyıram, şagird illərindən tanıyıram. Daima bizim ünsiyyətimiz olur, daima yoldaşlığımız olur. Amma mən Allaha üsyan eləmirəm. Bu həyata üsyan eləmirəm, Allahın verdiyi ömür payıdır. Amma Dəmir müəllimin vəfasız çıxdı sözünə, belə vəfasız çıxdı ki, dedi dağlar oğru, zəhmət çəkmə, mən qayıqı sürmədəyəm, indi gələcəm, səndən gədə bədə görsəcəm, mən bunu orada gözləyirdim. Fəqət ölüm buna imkan vermədi. Heç olmasa məni o sözlə yoyundurmasa mən gəlib ondan halallıq alardım, halallıq verərdim. Biz ailəvi dostu olmuşuq. Dəmir müəllim gedə bəyə gələndə o birinci növbədə mənim qapmasın, mənim evimə gələn. Mənlə bir yerdə keçirərdi o şey günlərdi, ailəvi idi, yoldaşı buradadır, balası buradadır. Hamısına başsağlığı verirəm. Dəmir müəllim gedə bəyin şairidir. Türk dünyasının şairidir, üsyankar şairidir. Onun bütün kitabları mənim kitabxanamdadır şəxsi. Hələ bir neçə nüsxəsi kənd kitabxanasına qoymuşam. Üzr istəyirəm, yoldaşım kitabxana müdürüdür, kitabxanada da, kənddə də onu oxuyurlar. Dəmir müəllim doğrudan üsyankar şairiydi. Amma Dəmir müəllimin heç nədən umacağı yox idi. Heç bir ad gözləmirdi o. Milləti üçün yazırdı, el obası üçün yazırdı, dostları üçün yazırdı. Satirik şeirlərinlə milləti düz yola, həqiqi yola, o necə deyərlər, ədalət yoluna çağırırdı. Dəmir müəllim, Allah sənə rəhmət eləsin. Amma ürəyim sizlə gedir Dəmir müəllim. Kaş görüşəydik, kaş görüşəydik Dəmir müəllim. Allah sənə rəhmət eləsin. Ruhun həməşə şad olsun. Sən ölüncəyə qədər mənim qəlbimdə
kızıl heriflerle kızıl kes kimi kesirsiniz benim kalbimde yok. Sizi tanıyanların hamısının kalbinde bu böyle olmadı Recep Məllim. Teşekkür ederim, minnettarım. Bağışlayın biraz çok tanıdım. Çok sağ ol. Ben Demir Məllimin şehitlerinden, şagirdlerinden, müridlerinden biri olmuşam. Ve beni kimi yüzlerle, minlerle Demir Məllimin müridleri olub. Yüzlerle, minlerle Demir Məllimin şagirdleri olub, şehitleri olub. Demir Məllimin insanlığı, Demir Məllimin şairliği, Azərbaycan böyüklükdəydi, dünya böyüklükdəydi. O təbiət şairiydi, məhəbbət şairiydi, satir şairiydi. Demir Məllim varlığından şairiydi. Neyi görürdüsə də, nədən təsirlənirsə onunla yazırdı. Gül görürdü, çiçək görürdü, gülən çiçəkdən yazırdı. Qəhrəman görürdü, qəhrəmandan yazırdı. Zəhmətkeş görürdü, zəhmətkeşdən yazırdı. Alim gördü, alimdən yazırdı. Bir sözlə Demir Məllim gördüyündən yazırdı. Və o təpədən dırnağa anadan gəlmə şair olub. Bu şairlik istidadı insana hər məqamda verilmir. O kökdən, soydan gəlir. Demir Məllim böyük bir kökə soya sökənmiş adam idi. Böyük bir kökə soya sökənmiş şair idi. Kökü soyu 16-cı əsrin Miskin Abdalın müridlərindən olan, yaxın silahdaşı, yaxın dostu olan Miskin Abdala gelib çıxan Demir Məllim özünə ustad kimi Səməd Vurğunu Aş Şəmşir hesab edirdi. O özünü Səməd Vurğunun yadigarı hesab edirdi. Və Səməd Vurğunun yadigarı kimi yazdı, yaratdı, tarixə düşdü, tarixləşdi. Bu günləri Demir Məllimin yoxluğuna inana bilmirəm. Demir Məllimin ikisinə inana bilmirəm, dözə bilmirəm. Çünki Demir Məllim ən təntidiyim vaxtlarda dərd yükü mənim çiğinlərim əydiyi vaxtlarda mən həmişə Demir Məllimə müraciət etmişəm, o mənə təskinlik verib. O mənə dözüm verib, dəyanət verib. Ruhu şad olsun. Bugün onu son mənzilə yola salırıq. Dünya ədəbiyyatı, təkcə Azərbaycan ədəbiyyatı yox. Dünya ədəbiyyatı Demir Məllim itirməklə böyük bir söz səltənətini itirdi, böyük bir söz mülkünü itirdi. Demir Məllimin yoxluğunla dünya ədəbiyyatında nə qədər böyük bir boşluq yarandı. Və vaxt gələcək, Rəşid Məllim bayaq qeyd elədiyi kimi, Demir Məllimin 10 cildlərlə kitabları çap olunacaq. Və həmin kitablar ingiliscə, rusca, fransızca, ispanca, hansısa dillərə tərcümə olub Azərbaycana şöhrət gətirəcək, şöhrət gətirəcək. Və Demir Məllimin heykəli Azərbaycanda şəhərimizin ən görkəmli yerlərində birindən uzadılacaq. Və xalqımız baxıb fəxr edəcək. Ruhun şad olsun, ustad. Ruhun şad olsun. Böyük ustada, dürüst şəxsiyyətə, dürüst insana. Mən 70-ci illərin əvvəllərindən Bakıya gələndə ilk tanıdığım Qazağın İncə Dərəsinin düzgünlüyünü, dürüstlüyünü bizi burada göstərən, bizi darıxmağa qoymayan böyük sənətkar, böyük könül sahibi idi Demir Məllim. O mən tanıdığım tək-tək şəxsiyyətlərdən idi ki, düşüncəsi ilə yazdığı arasında məsafə yox idi. Nə düşünürdüsə də onu yazırdı, nə düşünürdüsə də onu deyirdi və düşündüyü də, yazdığı da həqiqətin özü idi, bildiyi, qəbul elədiyi həqiqət idi və bildiyi həqiqətdə əsl həqiqət idi Demir Məllimin. O bizim ədəbiyyatımızın, bizim sözümüzün, səhnəmizin, müradə televiziyamızın çox görkəmli nümayəndəsi idi, hamımızın könül dostumuz idi. O çox kreslolar, vəzifələr dəyişdi, amma məlliyini, şəxsiyyətini dəyişmədi. Bugünkü günü dünyasını dəyişdi, dünyasını da yeni bir şəxsiyyət kimi dəyişdi. Bizim hamımızın yaddaşımızda və ədəbiyyatımızda əbədi yaşar bir şəxsiyyət kimi dəyişdi. Allah sana rəhmət eləsin, ustad. O gün anır olsun. Demir Məllim uca dağ boyda bir insan idi. O başı qarlı uca dağ idi. Mən Demir Məllimin ölümündən razılaşmıram. O ölmədi, o ölməməzliyə qovuşdu. Demir Məllim dəmir olaraq qalırdı, onu Polad əydi. Polad Məllimin itkisi onu yaman əydi. Ey bitməz Demir Məllim, siz dəmir olaraq, Polad olaraq hər iki qardaş qaldınız bizim hafizəmizdə. Unudulmazdınız. Siz böyük Turan ölkəsinin itkisisiniz. Tək Azərbaycanın Gədəbəyin yox. Ancaq
siz itmediniz, siz ölmediniz. Neçə ki Azərbaycan xalqı var, siz yaşayacaksınız. Dəmir müəllim bütün şairlərə xas olan incəliyə, həssaslığa, hətta bəzi hallarda dəliqanlılığa qədər mükəmməl, hər tərəfli bir insandır. Və bu mükəmməllik onun büyüm, bax burada dəfininə toplaşmış insanları ürəklə, canla, qəlblə, can yağınısı ilə bura səfərbər edib. Allah Dəmir müəllimə rəhmət eləsin. Mən bütün dəmir sevənlərin hamısına başsağlığı verirəm. Ailəsinə də, qohumlarına da, xalqına, millətinə də başsağlığı verirəm. O, ümumi bəşəri bir insan olduğuna görə, yazdığı irsi, qoyub getdiyi irsə görə bəşəri mən ifadəni işlədirəm. Və bəşəri bir insan həyatdan köçür. Allah ona qənə-qənə rəhmət eləsin. Təşəkkür edirəm. Sağ olun. Mən söz adam olsam da böyük söz sənətkarının itkisi günündə söz tapa bilmirəm. Ağır itki qarşısındayıq. Amma öz vüqarımızı saxlamalıyıq. Ona görə ki, Dəmir müəllim böyük amallar övladıydı. Həqiqətən bizim Gədəbəyin adına layiq övladıydı və Gədəbəyə ucalıq gətirən övladıydı. Böyük ləyaqət idi, şəxsiyyət idi. Ki, Dəmir müəllim bir şeirində deyir ki, mən dünyaya bir də gələcəm. Dəmir müəllim həqiqətən gələcək və getməyibdir də. Böyük nizamımız deyir, ölmək ölmək deyil, yer dəyişməkdir. Dəmir müəllim, mən dedim, ən əvvəl Ataxal kəndinin, Gədəbəy bölgəsinin, Gəncəbaçar elinin şairidir və sonra bütün Azərbaycanın şairidir və sonra da Türk dünyasının və Böyük Turanın şairidir. Və o, böyük ictimai siyasi şairdir, böyük söz adamıdır və böyük alimdir. Mən bugünkü Türkistan qəzetində Dəmir müəllimə budur, qəzetin ön səhifəsində çıxartmışam Dəmir müəllimin şəkili və yazmışam ki, İstiqlal şairi kimsəsizmi köçdü? Yox, kimsəsiz köçə bilməz. Onun bütün Türk dünyası kimsəsidir, əzizidir. Dəmir müəllimlə bağlı xatirələrimdən biraz danışmaq istəyirəm. Dəmir müəllim bütün insan idi, kamil insan idi. Onu əlbəttə qiymətləndirmək çətindir. İnsan var ki, qara qəpiyə dəyməz, insan da var dünya xəzinələrinin onun qiymətinə çatmaz. Dəmir müəllim ikinci insan idi. O, dünya xəzinəsinlə o dəyəri ölçülməyən adam idi. O böyük mənəviyyət sahibi idi. Mən yadıma gəlir, tələb idim, simsarlanıb getdim. Bəyəxləri, qardaşım dedi ki, bizim bu nəslin hamısı Dəmir müəllimin o xoş aurasından keçmiş insanlardır. Apardım, vərəqə yazılmış şeylərim idi, götürdü. Baxdım, o şeiri 3-4 dəfə verdi, tanırdım yanına şeir aparmağa ki, axı, qoy başqalarını versin. Yəni ki, çox xoya yetən, çox da da çatan, insan onun söhbətdən həzz alan, İndi son anında da getdim, ziyarət elədim. Allaha çox şükürlər eləyirəm ki, onun son anını da canlı halda gördüm. Çox məğrur, ölümə də dəyanətlə. Şəfqət bacısını deyir, bala əziyyət çəkmə. Ətrafındakı qohumlara təsəlli verir, deyir, özümüzü üzmə. Bizə deyir, əziyyət çəkmə. Deyir, daha mənimki də bura qədərdir. Bu insan kamilliyidir, insan kamilliyidir. Dəmir müəllim kamil insanıydı, bütöv insanıydı. Dəmir müəllimin istədiyi Azərbaycanda onun övladlarını yaşamağı qismət eləsin. Nəvələrinin yaşamağını, nəticələrinin yaşamağını, gələcək nəsillərinin yaşamasını, bütün istiqlal sevən insanların yaşamasını istəsin. Dəmir müəllimin arzuları Çin olsun və olacaqdır. Mən Dəmir müəllimlə yaşayırdım. Mən onu çox sevirdim, inanın. Bizim hər dəqiqəmiz biridir. Son aylar, sonlar Türkiyəyə gedib gəlirdi, elə belə heç xəstəliyin əzadına qədər deyildi. Quş kimi getdi Dəmir müəllim.
Quş kimi geldi, quş kimi getdi. Dəmir müəllim azad kişi kimi yaşadı, azad kişi kimi yazdı və azad kişi kimi öldü. Dəmir müəllimin həyatı da, yazısı da, ölümü də biz gənclər üçün, qədəbəylilər üçün, Azərbaycan gənclər üçün nümunədir. Mən bunu istəyirəm qeyd eləyəm. Gürcü şairimiz var burada. Əvvəla hamının burada yığışmasına görə təşəkkür edirəm. Çünki Dəmir Gədəbəyli indi burada biraz regionçulara yuvarlanırlar hərdən ki, Gədəbəyin şairidir. O Türk şairidir, Gürcü şairidir, Ümumbəşəri şairidir. O öz yerində bu qədər paç adam idi ki, niyyət gecəsində artıq həyatla vidalaşmağa qərar verdi. Və Ramazanın ilk günündə bu adam cənnət qapısından üzüb o dünyaya atladı və ölmədi. Bizim ürəklərimizə köçdü. Çünki Dəmir Gədəbəyli, Dəmir Polad elə ailədən doğulublar ki, adlara baxın. Dəmir Polad heç bir ailədən deyildi. O nə şan-şöhrətə əyildi, nə heç nəyə əyilmədi. Və mən ona baxanda elə o xəstəxanada dedim ki, sən ölümə gülürsən, ölümsə sənə. Ölümə deyən yoxdur ki, öldüyün yerdə ölsənə. Allah rəhmət eləsin ona. Sağ ol. Çox aşığımız var, aşıq da söz demək istəyir. Çox sevdiyimiz Cahangir müəllim öz ürək sözlərini demək istəyir. Bura vidalaşmağa gəlir. Allah rəhmət eləsin. Yığlar məxluqat, qurular məhşər, boyunlarda şəfən, əllərdə dəftər. Onda vay halına yazıq ələsgər, özün getdin, sözün qaldı dünyada. Allah rəhmət eləsin Dəmir müəllimə. Dəmir müəllim öz sözlərinlə bütün Türk dünyasında yaşayacaq. Durnə ötər qərif qərif, oçu keçər nəfəs dərif. Məclis qurar aşıq qərif, telli sazın avazında. Dəmirsə olmaz bu ilk bahar, onda ana laylası var. Misri çəkər kör oğullar telli sazın avazında. Dəmir müəllim əbədi yaşayacaq, daima vətəndən gələcək səsi, bizim el şairi, el müğənnisi. Artıq elin müğənnisi, elin şairi, həməşə ürəklərdə öz heykəlini qurub getmiş Dəmir müəllim, Allah rəhmət eləsin. Dəmir müəllim Qarabağın başının üstünü qara bulutlar alan gündən hələ Azərbaycanda silahlı qüvvələr formalaşmamışdı. Özünün müdafiə batalyonları yaranmışdı. Dəmir müəllim bir ziyalı olaraq Bakıda deyil, bütün bölgələrdə əskərlərin yanında olan bir Azərbaycan vətəndaşı idi. Azərbaycan şairi idi. Mən Dəmir müəllimi hər dəfə görəndə həqiqətən onu bir uca dağa bənzədirdim. Onu Ağrı dağına bənzədirdim. Bilmirəm, nədənsə daha fərqli bir görkəmi var idi. Və bizi yaxınlaşdıran, biz hər ikimiz də millət vəkilliyinə namizəd olduq. Rəşid müəllimlə də orada biz tanış olduq. Biz ayrı-ayrı yerlərdən namizədliyimizi versək də çox orada söhbətlər eləyirdik. Otururduq, dərdləşirdik. Dəmir müəllim xalqın sevimlisidir. Dəmir müəllim Türk dünyasının böyük şairidir. Dəmir müəllim, burada hamı deyir ki, itki baş verib, itki verməyib. Siz həmişə, həmişə, daimə, bütün xalqın, hamımızın ürəyinizdə olasınız. Heç vaxt siz buradan getməmişsiniz, biz elə biləcəyik. Bugün danışmaq da çətindir. Dəmir müəllimin dayısı oğluyam, Fəxrəddin Musayev. Burada yığışan gələnlər hamısı dəmir sevənlərdir. Dəmir müəllimin özəl xüsusiyyətlərindən danışdılar. Mən Dəmir müəllimin tam başqa bir dəyərindən, başqa bir keyfiyyətlərindən sizə danışmaq istəyirəm. Dəmir müəllim bütün yerişinlə, duruşunla, boyunla, buxununla bir dədə idi. Bir Türk dədəsi idi, el dədəsi idi. Bayaqlar Vaqif müəllim dedi, radioda Dəmir müəllimin otağı kimsəsizlərin, hələ təzəcə əlinə qələm alıb yermək istəyənlərin, sözünü demək istəyənlərin ocağı idi. İnanın ki, tələbələr hamısı arzu eləyirdi ki, Dəmir müəllim olan otağa gəlsin və o otaqdan özünün gələcək yolunu müəyyən eləsin. Bax, bu mənada Dəmir müəllim təpədən dırnağa bir dədə idi. Dəmir müəllimin ən böyük titulu onun sadəliyi idi.
ən böyük vəzifəsi onun sadəliyi idi. O cəmiyyətdə elə bir zümrə yox idi ki, onunla diz-dizə, göz-gözə oturub ata-bala kimi söhbət eləyə bilməsin. O dərəcədə o sadə idi. Və hər kəs Dəmir müəllimin yanına gəlib özünün bütün dərdini bölüşməyi özündə güc tapırdı. Şəxsən mənim əlimlə tutan, məni radioya da, sənət aləminə də, söz dünyasına da ilk gətirən Dəmir Gədəbəyli oldu. Sözün əsl mənasında o mənim ikinci bir mənəvi dədəm oldu, atam oldu. Mən həmişə onunla yan yana, boy boya, bir yerdə və onun ətrafına toplananları da özüm kimi onun dədəlik simasını gördüm. Allah ona rəhmət eləsin. Dəmir müəllim mahnılarınla ölməz bir adamdır ən azı. Dağlarından əsən mehdən, şəhlərə qonan şeyhdən, bir anamdan, bir də səndən doya bilmirəm. Ey vətən, vətən deyən dilin var olsun. Sən neçə ki bu vətən var, gururla, vüqarla, hamının ürəyində, könlündə yaşayacaqsan. Allah sənə rəhmət eləsin. Söz verilir Aşıq Azərə. Buyur Azər müəllim. Çox sağ ol Rəşid müəllim. Tək ailənin yox, bütün Turan elinin, bütün Azərbaycan xalqının, Türk dünyasının itkisidir. Dəmir müəllim evdən gedən deyil, Dəmir müəllim eldən gedən bir şairdir, yazardır, bir vətən oğludur, xalq şairidir. Ruhu qarşısında baş əyirəm, Allah rəhmət eləsin. Dəmir solmaz bu ilik bahar, onda ana ailəsi var. Misri çəkər Koroğlular, telli sazın avazında. Allah qəni-qəni rəhmət eləsin. Saz sevərlərin, ustadların ustadıydı. Allah. Dəmir əmi ağır, itkisi ağır itkidir. Mən Dəmir əminin necə təsəvvür eləyirəm. Dəmir əminin yanına gedəndə, hər dəfə onunla görüşəndə bayaq Arif də dedi. Gözəl çox məndən əvvəl qarşıladı bu. Dəmir əmi çox pozitiv adam idi. O qədər enerji, müsbət enerji verirdi ki, Dəmir əminin yanından çıxanda bütün dərdi sərin unudurdun və biraz da məğrurlaşırdın. Deyirdin ki, doğrudan da belə olmaq olar. Dəmir əmi poeziyanı bir simvolu var, kəhrat. Mən Dəmir əmini kəhər atın belində təsəvvür eləyirəm həmişə. O əlindəki qələmi heç zaman yerə qoymadı və kəhər atından heç zaman düşmədi. Mən onu lazım gələndə Dəmir əmi o qələmini qamçıya çevirməyi bacaran şair oldu. Zəmanəmizin çirkinliklərini, çatışmamazlıqlarını, cəmiyyətdə olan əyər əksikləri həmişə qamçılamağı bacardı. Dəmir əmin hər bir insan dünyadan köçəndə onun xatirələrdə obrazı qalır. Bir obrazı qalır ürəklərdə. O obraz, Dəmir Gədəbəyli obrazı məğrur, həmişə başı qarlı dağlara bənzər, həmişə əyilməz. Həmişə belə şux, şax bir obraz kimi bütün insanların yanında qalacaq. Mən buna əminəm, Dəmir Gədəbəylini görənlər və görməyənlər də sonra onun yaratdığı əsərlərdə onun obrazını yaşada biləcəklər. Həmisi nəvəsiyəm. 4 gün bundan əvvəl ayın 3-də nəsil şəhərcələrimizi apardım Dəmir müəllimin yanına. Xahiş elədim ki, ora imza atsın. İmza atdı, dedim ki, istəyirdim ki, ilk imza sizin imza olsun. Üzümə baxdı, güldü, dedi ki, oğulsan, valla heç nəyə gecikdirmirsən sən. Dəmir müəllimin bir şeiri var. Deyir, o yerlər ki, iki gözüm bilmişəm. O yerlər ki, sevilmişəm, gülmüşəm. O yerlərdə mən dünyaya gəlmişəm, o yerlərə bağlansam da ürəkdən. Çətin dönəm o yerlərə bir də mən. O yerlərdə nənəm, babam yaşardı. Arzuları çiçəklər daşardı. İşıq əmim hamıya söz qoşardı. Sakitcənə onlar köçdü o yerdən. Çətin dönəm o yerlərə bir də mən. O yerlərdən tay tuşlarım dağılıb.
Meşə yoxdur, buz bulaqlar soğulub. Başa bəla çox oğullar doğulub. Yoxa çıxıb gəzdiyimiz göy çəmən. Çətin dönəm o yerlərə bir də mən. Bir şeirində də deyirdi ki, sən dəmiri dur hasəstə, bir bülbüldü daş qəfəstə. Çətin bir də sinən üstə qartal olam, qonam dağlar. Dəmir müəllim ürəklərə qondu. Dəmir müəllim ürəklərdə yaşayacaq, poeziyamızda yaşayacaq. Dəmir müəllimi bütün Türk dünyası yaşadıqca yaşadacaq. Allah rəhmət eləsin. Dəmir Gədəbəyli ilə orta məktəbdə 3 il bir yerdə təhsil almışam, Qaramurad məktəbində. Dəmir Gədəbəyli o devirlərdə həmişə şeirlər deyərdi. Məktəbdə bir tədbir olanda biz Dəmir Gədəbəylini çağırardıq ki, gəl bir şeir deyək, gəl bir mahnı oxu, gəl bizə ədəbiyyatdan yaxşı nağıllar danış. Hörmətli mərasim işçiləri, Dəmir Gədəbəyli ilə görüşəndə onun sifətində həmişə bir gülüş hiss eləyirdi. Həm institutda oxuyanda, institutu qutarıb işləyən dövrlərdə, onunla danışanda şeir deyərdi və Gədəbəydə, qonşu kəndlərimizdə, bizlə oxuyan tələbə yoldaşlarının hamısından xəbər soruşardı. Qalanlara can sağlığı arzu eləyərdi. Dünyasını dəyişənlərə də Allah rəhmət eləsin deyərdi. Mən Dəmir Gədəbəylini bir saf insan kimi, bir şair kimi, onun şeirlərini həmişə oxuyardım. Həmişə onunla görüşəndə mənə şeir bəstələdiyi, yazdığı şeirləri deyərdi. Dəmir Gədəbəyli ilə yaxın olmuşuq. Həm də biz görüşməkdən əlavə həftədə bir dəfə, 10 gündə bir dəfə telefon əlaqələrimiz olardı. Soruşardıq, necəsən Dəmir? Heç mən inanmazdım ki, indi mən inanmıram ki, Dəmir Gədəbəylini biz o dünyaya yola salırıq. Nəzərə alsaq ki, 60 ildən çox bu insanın yaradıcılıq həyatı olub. 60, bəlkə də hələ biraz da çox, 60 ildən çox. Sözsüz ki, Azərbaycan poeziyası üçün, Azərbaycan musiqisi üçün çox böyük iz qoymuş bir insandır. Bunu iz qoymuş demək adamın biraz dili də gəlmir ki, artıq keçmiş zamanda danışmağa məcburuq. Allah rəhmət eləsin, Allah Dəmir müəllimi istəyənlərin hamısına başsağlığı vermək istəyirəm. O cümlədən mən özüm də o insanı çox həddindən artıq çox istəyən bir adam olmuşam. Mən hesab edirəm ki, bu itki hamımız üçün itkidir. Tək Gədəbəylilərin itkisi deyil, bütün Azərbaycan xalqının itkisidir. Azərbaycan poeziyasının itkisidir. Azərbaycan şeirinin itkisidir. Dəmir müəllimin yaradıcılığı, yazıların əksəriyyəti çox belə dilə yatımlı, musiqi axarlı sözlər idi. Vidalaşdıq doğrudan da, Dəmir Gədəbəyli dəmir idi, poeziyamızın dəmir idi, Dəmir Gədəbəyli ölməzdi, Dəmir Gədəbəyli min illərlə yaşayacaqdır. Buraya gəl, xaric edirəm Rüxsara xanım. Bax, bu Rüxsara xanım Dəmir müəllimin həyat yoldaşıdır. Heç də dəmiri dəmir kimi yaşadan, onu qədər savadlı olan ədəbiyyatı çox gözəl bilən bir insan. Dəmirin yanına getmişəm, Mirzə Fətəli Axundovdan elə şeylər dedi ki, mən həyatımda o şeyləri işləməmişəm. Rüxsara xanım, çox xahiş eləyirəm hamıdan. Dəmiri buradan götürəndə hamı əl çalsın. Dəmir bu dünyadan köçsə də o tarixə yazıldı. O bir tarix oldu. O daima millətimiz üçün yaşadı. Daima kitablarda qalacaqdır. İnsanların, yazıçıların, şairlərin və o cümlədən müğənnilərimizin daima dilində qalacaqdır. Dəmir yaşayır, yaşayacaqdır. Eşq olsun Dəmir müəllimə. İndi də sözü Rüxsara xanıma verirəm. Vaxt keçir, çox vaxt aldıq, bağışlayın. Mən bugün bizim dağ boyda dərdimizə şərik olan bütün Azərbaycan xalqına öz təşəkkürümü bildirirəm.
Arzu edirəm ki, sizin ayaqlarınız, qədəmləriniz həmişə xeyir işləri açılsın. Mən bura gələndə qəddim, qamətim bükülmüşdü. Çünki bu bizim ailə üçün çox ağır bir itkidir. Ancaq burada ona olan məhəbbəti görəndə mənim dərdim biraz azaldı, biraz yüngülləşdi. Və sevindim ki, Dəmir müəllim daim bütün Azərbaycan xalqının qəlbində yaşayacaq. O həmişə deyirdi ki, mən xalq şairi yox, xalqın şairiyəm. Xalq məni sevəcək. Bugün bu məhəbbəti gördüm. Mən doğrudan da biraz özümdə yüngüllük tapdım ki, doğrudan da Dəmir müəllim hamı burada danışdı gözəl insan olmağından. Ancaq o bir insan kimi, yəni ailə başçısı kimi də, bir ata kimi də, əmi kimi də, dayı kimi də gözəl insan idi, əvəzsiz insan idi. Və heç vaxt biz onu ölmüş hesab eləməyəcəyik. O həmişə bizimlə birgə yaşayacaq. Əlvida. Hörmətli qonaqlar, əziz insanlar, əziz dəmir sevənlər. Buradan dəmiri cənazəsi qalxanda hamı əl çalsın, balalarına eşq olsun, evlatlarına, nəslinə, kəndimizə, vətənimizə, ölkəmizə, dövlətimizə eşq olsun. Allah sizi qorusun. Nə yaxşı sizlər varsınız. Allah sizi qorusun.